Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Azərbaycan Respublikası ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlil olmuş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında Azərbaycan Respublikası prezidentinin 2014-cü il 20 iyun tarixli 589 nömrəli sərəncamında dəyişiklik edilməsi barədə sərəncam imzalayıb. Sərəncamda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarı alıram. Azərbaycan Respublikasının ərazi bütövlüyünün, müstəqilliyinin və konstitusiya quruluşunun müdafiəsi ilə əlaqədar əlil olmuş şəxslərin və şəhid ailələrinin sosial məişət şəraitinin yaxşılaşdırılmasına dair əlavə tədbirlər haqqında Azərbaycan Respublikası Prezidentinin 2014-cü il 20 iyun tarixli 569 nömrəli sərəncamında Azərbaycan Respublikasının qanunvericilik toplusu 2014 nömrə 6 maddə 700 aşağıdakı dəyişikliklər edilsin. 1.1-ci hissədə 2014-2018-ci il sözləri 2014-2028-ci il sözləri ilə əvəz edilsin. 2.3.1-ci bənddə 2015-2018-ci il sözləri 2015-2028-ci il sözləri ilə əvəz edilsin.